19 yaşlı Azərbaycanlı vəkil Abdullayevi qətlə yetirən Rusiyalı polisin Rusiya İstintaq Komitəsinin sədri Aleksandr Bastrikinin tapşırığı ilə azadlığa buraxılması Azərbaycan cəmiyyətinin kəskin narazılığına səbəb olub. Mən əminəm ki, 100% əminəm ki, bu cinayət belə qalmayacaq və bu polis mütləq cavab verəcək. Mən buna əminəm. Novosibirsk şəhərində, başqa Rus şəhərində, şəhərlərində, deməli Moskvanın özündə Rus millətçilər və ermənilər qalxıb ayağa ki, bu Azərbaycanlılar necə bizneslə məşğul olurlar, niyə məşğul olurlar, kim bunları dəstəkləyir, kim bunların arxasında durur. Yəni bilirsiniz, burada total belə deyir də şəkildə Azərbaycanlıları sıxma boğmaya salırlar. Ona görə bu çox pis vəziyyətdir və mən onu da deyim, vəkil Abdullayev Azərbaycanlıdır təbii, amma Gürcüstan vətəndaşıdır. Mən təəccüblənirəm, niyə Tiflis səsini çıxarmır, niyə Gürcüstan bir öz münasibətini bildirmir. Çünki burada açıq-aşkar bizə qarşı ədalətsizliqdir. O rəhmətli uşağı qarşı, oğlana qarşı çox böyük ədalətsizliqdir. Ona görə bunu əlbəttə burada, Azərbaycanda, Bakıda, başqa respublikalarda bizi dəstəkləyən insanlar, o haq ədaləti sevən insanlar, mən düşünürəm ki, hamı bir adam kimi gərək ayağı qalxsın, bizi dəstəkləsinlər. Qeyd edək ki, may ayının 28-də Novosibirsk şəhərində yol polisi öz səlahiyyətlərini aşaraq 19 yaşlı Azərbaycanlı vəkil Abdullayevi başından güllələnmişdi. Vəkil Abdullayev xəstəxanada dünyasını dəyişmişdi.